Nəinki orada həmin o pullu xəstəxanalarda qazilərə pulsuz xidmət göstərirlər, hətta onların övladlarına və ailə üzvlərinə belə deməli pulsuz xidmət göstərirlər. Kanal 13 efirində yayımlanan açıq söz verilişinin bu dəfəki qonağı jurnalist Hacı Bakir Həsənbəyli olub. Jurnalist ölkədə qazilərə davranışlara münasibət bildirərək, Azərbaycanda vətən müharibəsi iştirakçılarına qarşı rəftarı Türkiyədəki rəftarla müqayisə edib. Ətraflı müsahibəni izləyək. Türkiyədə olan qazilərə istəyirəm münasibətlə, Azərbaycanda qazilərə münasibətin bir fərqini sizin və eyni zamanda hörmətli tamaşaçılarımızın diqqətə çatdırım. Deməli, Türkiyədə qazilərə olan dövlət tərəfindən olan güzəştlər bunlardır. Biz bilirik ki, Türkiyədə xəstəxanalar sığorta sisteminin əsasında deməli fəaliyyət göstərirlər, əsasən pulludurlar. Amma nəinki orada həmin o pullu xəstəxanalarda qazilərə pulsuz xidmət göstərirlər, hətta onların övladlarına və ailə üzvlərinə belə deməli pulsuz xidmət göstərirlər. Deməli nəqliyyat vasitələrindən istifadə Türkiyədə qazilər üçün pulsuzdur ki, bu nəqliyyat vasitələrinə cəmi qatar, avtobus, metro daxildir. Deməli qazilərin övladlarına orduda, dövlət qulluğunda xidmət üçün xüsusi şərait yaradılır, imtiyazlar verilir. Demək onlar imtahansız işə qəbul edirlər. Qazi vəfat edəndə onun üçün hərbi mərasim keçirilir. Yəni o yenə də belə deyək də hərbiçi kimi son mənzilə yola salınır. Bu özü də dövlətin qaziyə olan demək bir hörmətidir. Aylıq işıq pulu, bax bu burada istəyirəm ki, xüsusi olaraq deməli diqqətinizi bu məsələyə cəlb edim. Deməli aylıq işıq pulunun ödənilməsində 40%, suya görə ödənişdə isə 50% deməli qazilərə güzəşt olunur. Qardaş Türkiyə Respublikasında. Qazi övladları universitetlərə imtahansız qəbul olunurlar və onlar qəbul olunan kimi dərhal onlara təqaüdlər verilir. Deməli, müxtəlif idman yarışlarıdır, kinoteatrlardır, demək teatrlardır, müəyyən deməli mədəni yaşə müəssisələridir. Bura daxil olmaq, buradan istifadə etmək qazilər üçün pulsuzdur. Qazilər müəyyən bir dini kəsim olan, dini inancı olan qazilərin deməli həcc ziyarətinə göndərilməsi növbəlik əsasında Türkiyə dövləti tərəfindən pulsuz səyahətə keçirilir. Deməli ölkə daxili uçuşlar üçün qazilərin deməli 20% güzəşt olunur aldıqları biletlərə, ölkə xarici üçün isə deməli 40% güzəştlər olunur. Göründüyü kimi burada deməli çox ciddi şəkildə demək qazilərə qardaş Türkiyədə güzəştlər nəzərdə tutulub.